Şəhidimizin anası dünyasını dəyişib. Fak mediyaza istinadla bildirir ki, şəhid Ayhan Haqverdiyevin anası İntizar Haqverdiyeva cavan yaşında dünyasını dəyişib. Şəhidin bacısı bildirib ki, anası övlad itkisinə dözməyib, ürəyi dayanıb. Qeyd edək ki, Ayhan Haqverdiyev 2020-ci il oktyabrın 4-də Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərimizin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün gedən vətən müharibəsində şəhid olub.